Oktyabrın 30-da Sosial Tədqiqatlar Mərkəzinin və Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkilinin birgə təşkilatçılığı ilə Azərbaycanlılara qarşı nifrət cinayətləri və nifrət nitqi hesabatının təqdimatı ilə bağlı konferans keçirilib. Konferansda Azərbaycanlılara qarşı nifrət cinayətləri və nifrət nitqi ilə bağlı videoçarx nümayiş olunub. Tədbirdə çıxış edən Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin və Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruç deyib ki, bir millətin digərindən üstünlüyünü iddia edən ari irq iddiasının faşist ideologiyasının tərkib hissəsi kimi nifrət nitqi yalnız tribunalardan, kitablardan, efirdən, mətbu orqanlardan səslənməklə məhdudlaşıb qalmır. Sonra dağıdıcı qüvvələrin əlində gerçək qırğınaqlarına, qanlı terror əməllərinə və əbədi savaşlara səbəb olur. Deputat bildirib ki, qatı nifrət nümunələrindən biri Robert Koçaryanın beynəlxalq kürsüdən səsləndirdiyi ksenofob, irqçi, şovinist, genetik uyğunsuzluq bəyanatı idi. Barışıq və əmnamanlığı dəyərsizləşdirən millətləri Avropa ailəsinin üzvü olmaq istəyən səhra komandirinin tayfa təfəkkürü göz qabağındadır. Azərbaycan Ombudsmanı Səbinə Əliyeva bildirib ki, 44 günlük müharibə dövründə Ermənistan silahlı qüvvələri tərəfindən əsir alınan azərbaycanlı hərbi qulluqçuların əsirlik dövründə qarşılaşdıqları işgəncə və təzyiqlər tərəfimizdən hesabat şəklində hazırlanaraq beynəlxalq qurumların diqqətinə çatdırılıb. Azərbaycan torpaqlarının işğaldan azad olunması dövründə Azərbaycan silahlı qüvvələri tərəfindən heç bir mülki obyekt və mülki əhali hədəfə alınmayıb. Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov Azərbaycanlılara qarşı etnik nifrət nitqi yayan şəxslərin Ermənistan dövləti tərəfindən himayə olunduğunu bildirib. Nazir müavini deyib ki, Ermənistan hökumətinin etnik təmizləmə siyasəti nəticəsində azərbaycanlılarla ermənilərin bir yerdə yaşaya bilmədiyi təbliğatı bu gün də davam edir. O diqqətə çatdırıb ki, Azərbaycan dövləti 2020-ci il müharibəsindən sonra sülh sazişi üçün Ermənistana dəfələrlə təklif göndərib, amma buna baxmayaraq qarşı tərəf müsbət davranış sərgiləmir. Baş prokurorun müavini Elmar Cəmalov Qərbi Azərbaycanlara qarşı uzun illər aparılmış deportasiya və soyqırma cinayətləri ilə bağlı baş prokurorluq tərəfindən cinayət işinin başlanıldığını deyib. Qeyd olunub ki, eyni zamanda azərbaycanlı əsirlərə və girovlara qarşı törədilən cinayətlərlə bağlı istintaq aparılır. Ümumiyyətlə, 20-ci əsrin müxtəlif dövrlərində ermənilərin azərbaycanlılara qarşı həyata keçirdiyi bütün cinayətlər araşdırılır. Elm və Təhsil Nazirliyinin aparat rəhbəri Mətin Kərimli çıxışında vurğulayıb ki, xarici ölkələrdə azərbaycanlılara qarşı həyata keçirilən nifrət nitqi hər zaman olduğundan daha da aktualdır. Azərbaycana qarşı bu istiqamətdə qarayaxma kampaniyası davam etdirilir. Konferans mövzu ilə bağlı çıxışlarla davam edib. Ləman Əlizadə, Müqabil Bəbrixanov, Səs TV.